Oğul ya qız fərqi nədir? Hər biri can meyvəsidir. Ata-ananın yenidən bu dünyaya gəlməsidir. Ata kökdür, ana torpaq. Oğul budaq, qızsa yarpaq. Dünya canlı xaladır. Bax, insan onun ilməsidir. Gərək biz heç vaxt fərq qoymayaq oğulla qıza. Çünki oğul pirdir, qızsa sirdir. Oğul ürəkdir, qızsa diləkdir. Oğul bu dünyanın məhəbbətidir, qız Allahın əmanətidir. Əzizinəm şirindir. Bala baldan şirindir. Vallah heç kəs deyənməz. Oğul ya qız şirindir. Biri yurda çıraqdır. Biri evə qonaqdır. Oğlu qızdan ayırmaq Allah haqqı günahdır. Göy ulduzsuz olmasın, çörək duzsuz olmasın. Oğlun öz yeri var. Evlər qızsız olmasın. Oğul gəlsin, ad gəlsin, ya qız gəlsin, dad gəlsin, hansı gəlir qoy gəlsin, kaş evə övlad gəlsin, hamının evinə körpə səsi gəlsin. Əl çalan əlləriniz var olsun.